Mən niyə küçə uşaqlarının səviyyəsinə düşməliyəm ki? Mən niyə kimdən olunduğu bilinməyənlərin səviyyəsinə düşməliyəm ki? Onlar küçə küçükləridir, itləridir, ürəyərlər. Kim söyərsə müsəlmanı, o insan fasıq olur. Allaha asi olur, günahkar olur. Resulullah s.a.v. buyurur ki, müsəlmanı söymək fasiqlikdir. Ona görə söymək deyəndə, bugünkü gündə məşhur olan əxlaqsız insanlar arasında söyüşlərin hamısı əxlaqsızlığa dəlalət edir. Bütünü hamısı. Lakin daha da belə deyək, əxlaqsızlıq kimi, daha da əxlaqsızlığa dəlalət edən söyünç növləri var. Ana-bacı söyüncü söymək, ana-ata söyüncü söymək və s. kimi söyünçlər. Siz kitab oxuyub insanlara xeyirxahlığı əmr etdiyiniz halda özünüzü unudursunuz. Məyər anlamırsınız?